Borsunlu Məzahir Daşqın deyib ki, ana, sən yatdığın qara torpaqda saysız cavan yatır, ixtiyar yatır. Qapsız, aynasız, zülmət otaqda minlərlə sən kimi vəfadar yatır. Gör nələr yazılıb hər baş daşına, canlar həsrət qalıb can serdaşına. Düşərək hicrana, eşq ateşinə, min arzu, min dilək, min il qar yatır. Görməyib əsirlər, qərinələr də, cahandan köçənlər qayıda bir də. Kim bilir, bəlkə də yatdığın yerdə dünyanı bəzəyən min memar yatır. Hər ömür baharın bir xəzan çalmış, yaxşılıq, yamanlıq yadigar qalmış. Elin aşiqi də sükuta dalmış, kaman laylasına bəstəkar yatır. Düşünən beyinlər, zəkalı başlar, daşaçan dünyadan kam almamışlar. Çırpınan ürəyə axmazmı yaşlar? Kül olmuş sevgilər, hər nə var yatır. Ana, sən yaratdın can səltənətini, məxluq yaradanı unudar çətin. Belədir qanunu bu təbiətin, məzlumla yanaşı zülümkar yatır. Bax, burada qonşudur, ölən, öldürən, ağlayan, ağladan, gülən, güldürən. Süleyman mülkünü bölən, böldürən, sərkərdələr yatır, hökümdar yatır. Sən mənim həyatım, şanım, şöhrətim, ağ saçlı vaxtımda olmuşam yetim. Sənin məzarında mənəviyyatım, eşqim, məhəbbətim, hər nə var yatır. Daşqınam, anacan, bir könlü xəstə, sənsiz yaşayıram, sanki qəfəsdə. Bir gün deyəcəklər məzarım üstə, burada şair yatır, sənətkar yatır. Burada şair yatır, sənətkar yatır.